Şuşada Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin Səhiyyə Nazirlərinin 4-cü iclası keçirilib. Türk Dövlətləri Təşkilatının və Səhiyyə Nazirliyinin birgə təşkilatçılığı ilə keçirilən tədbir çərçivəsində təşkilata üzv və müşahidəçi ölkələrin Səhiyyə Nazirlərinin iki tərəfli memorandumların Türk transplantın yaradılmasına dair niyyət protokolunun imzalanması baş tutub. Müxtəlif ölkələrdən dəvət olunan elm adamlarının iştirakı ilə keçirilən tədbir haqqında daha ətraflı növbəti süjetdə. Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin vahid tibbi elmi məkanının yaradılması, birgə elmi tədqiqatların aparılması, vahid tibb təsiri standartlarının müəyyənləşdirilməsini birgə fəaliyyətimizin əsas istiqamətləri hesab edirik. Bu fikirləri Şuşa şəhərində keçirilən Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin Səhiyyə Nazirlərinin 4-cü iclasında Səhiyyə Naziri Teymur Musayev səsləndirdi. Qeyd etdi ki, səhiyyədə informasiya kommunikasiya texnologiyalarının sürətli tətbiqi təşkilat çərçivəsində vahid elektron səhiyyə standartlarının hazırlanması ilə sərhədlər arası pasient məlumatlarının mübadiləsini mümkün edir. Qardaş ölkələrin vətəndaşları üçün digər ölkələrdə istədikləri tibb xidmətləri əldə etmək üçün məlumatların ötürülməsi vahid rəqəmsal standartların üzərindən aparılmalıdır. İlkin mərhələdə məhz vahid informasiya mərkəzidir. Mahiyyəti nədir? Vahid donorlar və resepiyentlər məlumat bazasının formalaşmasıdır ki, ilkin mərhələdə sümük ili transplantasiyasının mümkünlüyünü gerçəkləşdirən bir vahid informasiya məkanı yaradılır. Türk ve kardeşleri, Türkler hep beraber yeniden birlikte hareket ederek inşallah çok daha iyi yerlere geleceğiz. Bundan sonra birlikteliğimiz devam edecek. Hepimiz birlikte olduğumuz sürece de üstesinden gelemeyeceğimiz zorluk olduğunu inanmıyorum. O nedenle sayın liderlerimize bu dirayeti gösterip bu yolu çizdikleri için hepsine teşekkür ediyoruz. Biz de bakanlar olarak özellikle sağlık sistemimizdeki iyilikleri birbirimize paylaşıyoruz. Bugün Azərbaycanın gözəl şəhəri, Qarabağın mirvarisi olan Şuşada yeni başlanğıcları müzakirə etdik. Bunlar müxtəlif xəstəliklərlə bağlıdır. Transplantasiya məsələləri də müzakirələrimizdə az rol oynamayıb. Türk Plantat adlı ümumi layihə bugün türk dilli dövlətlərin bütün nümayəndələri ilə müzakirə olundu. Hesab edirəm ki, yaxın gələcəkdə bu layihənin böyük uğuru olacaq. İclasın sonunda yekun sənəd olaraq birgə bəyannamə qəbul edilib. Sənəddə Türk Dövlətləri Təşkilatının səhiyyə sahəsində əməkdaşlıq üzrə işçi qrupunun fəaliyyəti planının təsdiqi, habelə vahid tibb elmi məkanının yaradılması, birgə elmi tədqiqatların aparılması, vahid tibb təhsili standartlarının müəyyənləşdirilməsi kimi məsələlər öz əksini tapıb. Səadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmailov, İsmail Əmirli, ATV Xəbər, Şuşa.